Dəyərli izləyicilər, bugün sizə Bina Savxozda Trendyoldan 300-400 metr içəridə marşrut yoluna 200 metr məsafədə bax belə gözəl 2 sotun içində 3 otaqlı super təmirli evimizi təqdim edirik. Axır olan kimi həyətyanı hissəsidir. Burada belə bir qarajı var. Həqiqətən mini villa demək olar. Rahatçılıqla maşın daxil olur. Aşağıda əlavə 2 dənə otağı var. Təmirsizdir. Super qiymətə, fantastik qiymətə bir evimizi satışa çıxartmışıq. Evin böyrünə, arxasına keçməyə yeri var. Burada çöl üçün sanitar sanuzeli var. Buyuraq. Düzdür, təmirsizdir. Evin görüntüsü çox möhtəşəmdir. Buyuraq, evimizin içərisi ilə tanış olaq. Bax, bu yanından da belə listəsi var. Daxil olan kimi sol tərəfdə sanitar sanuzel qovşağı şəxsi tikilidir. Ən əsası şəxsi tikilidir və çox gözəl dizayn olunmuş bir evdir. Bura zal hissəsi, qonaq otağı. Burada isə evimizin mətbəx hissəsi. Tam göstərim dəyərli izləyicilər. Bura isə bir yataq otağı. Bura isə ikinci bir yataq otağı. 3 otaq yuxarıda, 2 otaq aşağıda. Əla qiymətə. Start qiyməti, evimizin qiyməti 78.000 manat, reallıq olsa endirim olunacaq. Dəyərli izləyicilər, şok qiymət 78.000 manat. Yola yaxın, marşrut xəttinə yaxın, arxiv sənəd. Yəni bu sənədlə köhnə sənədlərdəndir. Kupça almaq mümkündür. Reallıq olsa 78 mindən endirim olacaq. Evin heç bir qüsuru yoxdur. Şəxsi tikilidir, təcili satılır, təcili pul lazımdır. Gəlin bu qiyməti dəyərləndirin və beyninizi qoyun cibinizə, gəlin evinizi alın.